sabunçudan yol problemi var. Baxaq görək söhbət nədən gedir. Niyə o yola bir əncam çəkmirlər? Əslində bir neçə problem var deyirlər. Həmin Baxaq... yolun. Bizəm bu yollara heç kim baxmır. Sabunçu rayonu Sabunçu qəsəbəsi Əzim Əzimzadə küçəsi. Bəli, bu yola bir gələn, bir də gəlmək istəmir. Yolların vəziyyəti çox pisdir. Xüsusən qış fəslinin yaxınlaşması sakinlərin qayğısını, dərdini bir az da artırır. Dərdimiz budur, yol problemidir. Bura yağış yağanda ki burdan keçməy olmaz. Uşaqlar məktəbə gedə bilmir, gələ bilmirlər. İndi birinin maşını var, birinin yoxdur. Burada maşın da dağılır da, yəqin. Maşın, truk, kamyon da alınır. Növbə bu dəmirdir də bu, təkərləri dağıdır. Aqaburun da artıq da deməli təkərləri dağılır. Həmişəcə beləcə. Mən şəxsən 10 ildir burda monuz belədir. 20 il də çoxdur burda yaşayırıq. Bura gələndən bax bu, bu yollarımız bu gündədir. Hələ indi yaxşıdır. Biraz keçəndən sonra qar yağandan sonra bir qış oldu, çox tərdik. Burdan inansan qonaq gələndə də adam tanır. Neçə dəfə pul yığıblar bizdən, düzəldiblər və yenə də bax bu günə qalıb. Taksi çağırırıq, gəlmir. Gələndə də de deyir ki, bu nə yollardır, bu nə yaşayışdır, siz yaşayırsınız? Su hardan gəlir? Su kanalizasiyadır. 2 gündür zəng gedirik, bura gəlib çıxan yoxdur. Bundan yuxarıdakın su sokarın suyudur. Axır gəlir, onlar da gəlmir. Yollar postaynen belədir. Yay, qış, kanalizasiyadır yolu, o tərəfdə əminin arxası su ilə doludur. Millət pul yığır ki, yol düzəlsin. Yenə dağılır. 5 gün üçün, 6 dağdır. Həmişə fasiyan su axır, urdan axır, hər yerdən axır, evlərdən axır, evlərin altından axır. Bunu 2 dəfə özümüz öz hesabımıza düzəltmişik, tökmüşük, düzəltmişik. Onda yağış yağır, yağış yağanda təzyiqi aparır və belə kəlaç xur əmələ gəlir. Yəni 1 ildir düzəldilmiş yol bu günə düşür. Sakinlərinin yol problemi ilə bağlı Sabunçu qəsəbə nümayəndəliyinə müraciət etdik. Rayonun bütün qəsəbələrində olduğu kimi, Sabunçu qəsəbəsində də qəsəbə daxili yolların asfaltlanması mərkəzləşmiş qaydada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən dövlət investisiya proqramları çərçivəsində həyata keçirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirildi ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi yalnız və yalnız investisiya proqramları çərçivəsində nəzərdə tutulmuş bu cür qəsəbə daxili küçə və yollarda təmir işlərini icra edir. İnvestisiya proqramının kənar bu cür ərazilərə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi hər hansı bir xidmət göstərmür, çünki həmin ərazilər agentliyin balansında deyil. Sabunçu sakinlərinin indi ən böyük arzusu yolların həmin o investisiya proqramına daxil edilməsidir. Bunun nə vaxt olacağı isə heç kimə bəlli deyil. Görünür odur ki, sakinlər hələ bu qışda palçıqlı yollarda gedib-gələcəklər.